Salam, Realın Avropa Bürosu xəbər verir. Avropa son illərin ən soyuq qışını yaşayır hazırda. Daha çox da Qərbi Avropaya aiddir bu. Hazırda Niderlandda şənbə günü gecədən başlayan qar və bəzi yerlərdə isə qar fırtınası hələ də davam edir. Gördüyünüz kimi hava çox soyuqdur. Yerli hidrometeoroloqlar xəbərdarlıq ediblər ki, bu həftə bütün həftəni qar yağacaq. Bəzi yerlərdə bu qar fırtınası ilə əvəzlənəcək və bütün həftənin mənfi 20 dərəcəyə qədər soyuqların olacağının xəbərdarlığını veriblər və bundan başqa da xəbərdarlıq ediblər ki, həm sürücülər, həm insanlar yollarda çox ehtiyatlı olsunlar. Məktəblərə gedərkən belə maşınlardan istifadə edilməsin. Velosiped yolları buz bağlaya bilər. Düzdür, təmizlənir, ancaq buz bağlaya bilər. Ona görə də bütün xalqa gün ərzində bununla bağlı xəbərdarlıq edilib və ölkə ərazisində qırmızı kod alarmı elan edilib. Soyuq hava şəraiti ilə bağlı olaraq, bu arada xatırladım ki, son 10 ilin ən sərt qışıdır hazırda Niderlandda və bununla əlaqədar olaraq həm qatarların hərəkətində, həm təyyarələrin uçuşlarında bəzi problemlər yaranıb. Eindhoven hava limanı öz rəsmi səhifəsində saat 12-yə qədər heç bir uçuşların həyata keçirilməməsinin xəbərini verdilər. Bundan başqa, Schiphol havalimanında da gediş-gəlişlərdə, təyyarələrin gediş-gəlişində bəzi məhdudiyyətlər həyata keçirildi, yarandı. Çünki sadəcə təyyarələrin uçuşu və inişi üçün bir pistdən istifadə edilirdi ki, o pistdə vaxtaşırı gələk ki, təmizlənsin. Niderlandın qonşu ölkələrində də vəziyyət demək olar ki, eynidir. Almaniyaya da nəzər salsaq görürük ki, dünən gecədən başlayaraq Almaniyada da soyuq hava şəraiti hökm sürür, qar yağışı bəzi yerlərdə bu qar fırtınası ilə də əvəzlənir. Almaniyada da insanlara xəbərdarlıq edilib soyuq hava şərtləri ilə əlaqədar. Yollarda maşınların hərəkətində bəzi problemlər yaranıb, hətta gecə saatlarında qəzalar da meydana gəlib sürüşkən yollarda. Niderlanddan digər qonşusu isə Belçikada vəziyyət Niderlanda baxmış bir az daha normaldır. Çünki Niderland hidrometeoroloqları xəbər vermişdilər ki, önümüzdəki həftə bütün həftəni minus 20 dərəcələrə qədər havanın temperaturunun enəcəyi gözlənilir. Bu rəqəm isə Belçikada minus 10 və 12 dərəcə arasında olacaq. Dünən gecədən başlayaraq Belçikada da güclü qar yağışı müşahidə olunur və havanın kəskin soyuduğu görünür. Onunla bağlı yerli hidrometeoroloqlarda insanlara ehtiyatlı olmalarını, yollarda daha diqqətli davranmalarını, heç ehtiyac olmadığı müddətcə isə avtomobildən istifadə etməmələri tövsiyə edilir. Hələ ki, məndə olan Avropadan xəbərlər bunlar idi. Sizə reala baxmağa davam edin, çünki ən real xəbərləri sizə çatdırmağa çalışırıq hələlik.